Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Vasif Talıbov haqda növbəti sensasiyon məlumat yayılıb. Səyyar TV xəbər verir ki, Şərur rayon polis idarəsinin əməkdaşlarının Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun Aralıq kəndindəki evində axtarış apardıqları barədə məlumat var. Hadisənin yanvar ayının 27-də baş verdiyi deyilir. Bu haqda gündəlik Naxçıvana Aralıq kəndinin sakinləri məlumat verib. Deyilənə görə Vasif Talıbov istifa verdikdən sonra doğulduğu Aralıq kəndinə köçərək ailəsi ilə birlikdə həmin evdə yaşayır. Axtarış nəticəsində onun evində xeyli silah aşkarlandığı, evini qoruyan şəxsi mühafizəçilərinin saxlanıldığı bildirilir. Saxlanılanlardan biri Rövşən Talıbov Vasif Talıbovun əmisi nəvəsidir. Saxlanılan digər mühafizəçisi Həsənqulu Novruzovun isə rayonun Siyaqut kəndindən olduğu deyilir. Kənd sakinləri bildirir ki, polislər Talıbovların yaşadığı evdə qəfil axtarış aparıb. Sakinlər bildiriblər ki, kəndin giriş-çıxışı bir neçə saatlıq bağlanıb. Xeyli sayda polis əməkdaşı həyətə daxil oldu. Mühafizəçilərin göz açmağa imkan vermədilər. Sakinlərin sözlərinə görə axtarış zamanı Vasif Talıbov evdə olub. Polislər evdə silah axtarırmışlar. Deyilənə görə xeyli sayda müxtəlif kalibrli Winchester silahları çıxıb. Kənd sakinləri deyiblər ki, və Talıbovun mühafizəçilərinin silah gəzdirdiyini bilirmişlər. Ancaq evdə silah olmasından xəbərsiz olublar. Sakinlər deyiblər ki, həbs olunan mühafizəçilərdən biri Vasif Talıbovun əmisi oğlu Abdullanın oğludur. O həmin evi uzun illərdir ki, mühafizə edirdi. Vasif Talıbov istifa verəndən sonra ailəsi ilə kəndə köçüb, əlavə mühafizəçilər də götürdü. Hazırda evin həyətinə giriş-çıxış da bağlanılıb. Naxçıvan Muxtar Respublikası Daxili İşlər Nazirliyindən bildirilib ki, Şərur rayon sakinləri Rövşən Talıbov və Həsənqulu Novruzovda qanunsuz silah aşkarlandığı üçün tədbir görülüb. Nazirlikdən əlavə məlumat verilməyib.